Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macerası serialı başladı. Soy Production'ın təqdimatında. Eşkin məhəbbəti düşüb canıma, ana göz yaşını sil qanoyalım. Eşkin məhəbbəti düşüb canıma, ana göz yaşını sil qanoyalım. Yaşımı 20'ni yadlayıb keçir, yaşımı 20'ni adlayıb keçir. Gözlüyə bilmirəm il qanoyalım, özün dərdlərini bil qanoyalım. Sabahınız xeyir. Sabahın xeyir. Can. Ye. Nə? Sən yuxudan başın çıxır, yuxuda. Yuxudan niyə çıxmır ki? Nə yuxu görmüsünüz ki? Az. Bir də yuxu görmüşəm də. Yaxşı. Deməli də deyil. Nətər yəni deməlidir? Tanrım. Allah belə. Ay yaxşı. Nə var ki burada utanmalı? Yuxudur da, danışın gəlsin. Ay. O. Sən Allah, məncə aranı aşmayaq. Yox. Elə yuxudursa mən bizə bir söz, bir məsləhət görüm. Gedin onu suya danışın. Suya danışım. Hə, belə qabda su gətirim. Yox. Ha. Bu boydan zırıltı üçün Ha. uçublu qab azdır. Hə. O nəsə belə geniş suya, dənizə, çaya, okeana belə şeylər danışmaq lazım. Baseyniya. Hə? Baseyniya. Hə? Məncə oralıqdır. Sən Vallahi. İndi bu soxa-soxda biz okeanı hardan... Mənə qırışdırıb sarsan ora. Nə kim danışacağım? Belə qıraqdan. Yox, qıraqdan dayanırsan basenyaya. çox deyir, Okean tipli bir şeydir də. Özün qulaq asmayacaqsan. Yox, qulaq asmayacam. De qardaşımın canı üçün. Niyə indi and içək ki biz? Mən qulaq asmaram. Narahat olma. Sənə inanıram. Hə. Yaxşı. Onda durum gedim ora. Dur. Girin də. Dur. Valla belə basiyeli olsun necə də. Nə oldu sənə? Birdən-birə yatdın belə yuxu Ne gördün. göstərilməlidir, nə baxmalı. Allah köməyin olsun. Asıyıram amma qulaq asmayasan ha. Yox. Baxacağım da görüm də. Yol. Sən get də, get özüm oturacağım yerdə. Yerdə. Getdim. Yedim ha sənə sözünü ya. Yaxşı, yox, narahat olma. Suya danışıram, xeyri danışıram, suya danışıram, xeyri danışıram, suya danışıram, xeyri danışıram. Görürəm ki, deməli, Dubaya festivala getmişəm, rəqs festivalına. Mən də belə sayılan seçilənlərdənəm də, o eləncə rəqqasələrdənəm, deyirlər belə, bədəm, figura filan, beşməkan. Hə, Macbeth də mənim yanımda. Macbeth mənə deyir ki, belə şeydir, gedim sənə üçün tabaq soxalım, gəlim. Deyirəm ki, hə, get al günə, gəl günə. Mən o seçdə yemək olmazsa mənə, hə, nə baş varıdım, gəlirəm, paltar da giyinmişəm, paltar da elə gözəldir, elə yaraşır mənə olmayan kimi. Hə, bunu giyinmişəm, bunu belə. Birdən bir nəfər daldan mənə deyir ki, gözlərimiz aydın olsun, gözümə canan görünür. Bu nə sözdür? Dönürəm belə baxıram, görürəm ki, bir nəfər deməli dayanıb belə. Mən də buna belə fikir verim. Bu momentdə muzika gedir. Muzika gedəndə tak, belə eləyirəm buna. Mama nə olub belə öz-özünə danışır?
Asla məndən eşitməyibsən. Yuxu görübdü. Özdə dedi, bu elə yuxudur ki, daha belə müsibət də. Mən dedim, eləcə gətirin belə qabda su danışdı. Dedi, yox, o qablıq deyil, bu nəsə böyük söhbəti. Mən də onu məsləhət görüm, onda baseyniya danışsın. Yəqin atamı görüb yenə yuxuda. Sənə bir şey deyim. Anan orada elə şeylər danışır ki, onu elə ancaq atan olsa başa düşər. Yəni elə. Elə dedin qoydum. Müsibət. Bir də ki, yaşlı adamdır da. Da indi o da görməsin, kim görsün. Ay məhəbbət, məncə cavan adamların elə yuxu görməsi lazımdır, amma neysə də. Oldu. Oyda. Ay Bakı! Bakı! Ay Bakı! Ne oldu? Arı vurdu, arı. Ne oldu? Buna bu. Vurdu, ağrıdı da. Vurdu da. O eşek arası vurdu özde diyesen. Oyda. Ay vursun da, geçecek de. Kes bırakı. Onu tutsam eşek balası kimi sırpacağım onu. Eşek arası gözde bu boyda. Oy. Gel bura görüm, gel bura görüm. Gel bura görüm. Mən başımın gələnə. Ay gerçək kişi xeyirlasın, ayıb deyilmir. Elə bil ki, nə olub buna? Diyan da ha. Öldürəm. Yaxşı da, yaxşı. Ay, ayıbdır. Satı bir taraftan vurmadan beni. Diyan da, diyan. Ayağımı soyuq aldı. Bir gün qarnım ağrıyacaq, bu ayaq yalın qaçmaqdan. Gəl görüm. Əlbi çək. Nə olub? Alnın niyə şişib? Seçsəd arı vurur. Bu gün nə olub be hamımıza? Birimizi ağrı vurur, biriniz yuxunuzu basıyla danışırsınız. Azə eşek arası idi. Alnımdan nə tər soxdu sözümə ləzzət elədi. Dedim toxun çatır gözümdən vur. Vurmadı. Mama, Bakının lopundan ağrı vurub. Şükür eləsin ki, başqa yerindən vurmayıb. Lopundan ağrı vurub. Sevdə xanım, yuxunuz nə uzun çəkdi? Biraz geniş danışdım. Ətraflı. Hərdən belə nə varsa töküldüm. Mama, sən kimi çox istəyirsən, yuxuda nə görmüşsən? Az qələt velaz. Uşaqsan otur uşaq yerində. Əgər papamı görmüsənsə, eybi yox. Amma papamı görməmisənsə, eybi var. Ay, bu nəsil üç belə nəsildə, bu həftə bir can nəsil. Sən öləsən, bu dəqiqə sənin atoğu sənə qataram, sənə də atoğa qataram. Mənim histi vaxtımda, mənim ağzımı açma yine. Uşaqsa otur uşaq yerində. Qutarın da! Ay, dur. Qutar da! Dur. Burada qata dur. Can, Sevdə xanım, məncə qışqırmaq lazım deyildi. Uşağı arı vurub da. Atmayla çıxaz uşağı. Gətir elə qucağıma. Zəhləm getmişlər. Mən lazım Ay, etdim. yod vurmuşam da, keçəcək də. Bütün xarizman pozur be mənim məhəbbət. Ay, ölüm də xarizman var idi axı, yerlərdə sürünən xarizmana Eşek nədir? balası kimi çırpacam. Tuta bilmirəm, o arını tutsam eşek. Ay, keçəcək də, deyirəm keçəcək. Çox ağrıyır. Ölürəm, ağrısı cizildi beynim. Amma bir dənə də bir şey var. Razı olsaydın onu eləyərdik, xırıb keçərdi. Nə deyirsən? Urinoterapiya. Bu nə daha sonra? Oy, eləyərəm, niyə eləmirəm ki? Yəni xeyri varsa eləyərəm də. Ay, xeyri nədir? Ha. Elə bil əlinlə qoyubsan, əlini atıb götürüb qoyursan qırağa. Bir ilisi Qüdrətin düz gözünün altından vurdu. Onca dəqiqə tez özümü çatdırdım, məsələni həll elədik. Elə gözünün şişi təzəcə yatmışdı ki, həmən arı uça gəl, yenə həmin yerdən vur. Vuran kimi bu dəfə arı öldü. Kislatadan betərdi. Laf belə. Yəni elə güclü şeydir o. Çox güclü də, Eləyim çox. də onu, eləyim Gedək. görüm nə olur hələ. Gedək, Gedək. görəsən. Xırpıltı ilə keçəcək. Söz deyirəm sənə.
Sen başlayana. bir yağmur oldum hemen. Ay da bunun da bir de sevgisi var. Sevgi deyəndə də adamın ağzı 7 yerdən çat verir. Gel. Bu suyu... Ay, kör olasan, Götür kör ayağımın olasan. altından da. Kör olasan. Heç dəxli yox idi. Bu suyu mən bura niyə tökdüm özüm də bilmədim. Bari ağacın altına tökə bilərdim. Mənim də başımdan yəqin nəsə vurub xəbərim olmayıb. Ağa, bu başkəndin yeməkləridir, canım sənə düşsün, pişonlularıdır. Müsibətdir də bu restoran, müsibət restorandır da, müsibət. Doymuram ki. Mama. Hı, Ay mama. eşdirəm də, nə var? Sən can yuxuda nə görmüsən? Gizləyirsən hər şeyə. Qaşıma məndə. Aşı qızınam da məndən utarsan. Dedim də sənə utanmıram. Prosta ağzın cırıqdır, başa düşdün, sənə söz demək olmaz. Nəşə, özün bilərsən. Mən gedirəm yoga eləməyə. Az. İşte birdən aton gəlmək istəsə qəbul eləyərsən onu. Amma mən özümü tanıyanda atamı görməmişəm. Mənə lazım olan vaxtda atam yox idi. İndi niyə gəlir? Nə edirəm onu? İndi o vaxtı səhvdir deyil, bıraq öldürək. O arvad onu çıxartdı. O elə kişi deyildim. O elə kişi deyildim. Hərdən yadımdan çıxırdı ki, ərimdir. O qədər mehriban idi, o qədər. Bunlar Röyanın intervyularını oxudum. Deyir ki, kimə deyir rast gəlirləmsə, deyirəm ki, ərvi sevirəm. Arvad da deyir, hollanır, gedir, 3 günə boşarır ərindən. Ha, bunlar həmişə modda olandılar da, bunlar şirindilər də, ölmüşlər də. Bu oxuyanlar ölmüşlər, şirindilər, başa düşürsən. Həm də, baxma ay balam, onlar eləyəni biz eləyə bilmirik. Türkün məsələ, onlar verəni biz verə bilmirik. Onlar tikəni biz tikə bilmirik, sökəni biz tikə bilmirik. Nəsə də belə neysə. Həm də, valla mənim özümdə təqsir oldu. Mən biniyə qədimdən kişiliyimlə arvadlığım bilinmir. Heç bilinməyib. Bu torpağı al, burada tikginə, bunu qurginə, bunu remontunu elə, bunun üstünü götürüb, bunun altını götürüb. O kişiyə olan qayğı var ha. Onu mən atova verə bilmədim. Что правда, то правда. Valla da. Bəlkə də elə onu gedər. Sonra baxma ginən. İndi biraz zamanə başqa cürə. Bəlkə kontrol olmayıb. O səndən dünya dağla xəbər tutmamış olmazdı. Kontrol olmayıb. Mama. Sən can yuxuda nə görmüsən ki, atamı gətirmək istəyən evə? Çox sırtıq qızsan. Abrıyı, həyayı. Ona görə deyirlər də dibildi. Dur ayağa, dur rədd ol gözümün qabağından. Neysə də gəlir gəlsin, əsas sən xoşbəxt ol. Mənim neyimə lazımdır. Əsas mənim yoqamıza da qarışmasın, dostlarıma qarışmasın. Az. Qutar day. Hadi, yaxşı. O rajokla giyindiyin o, nədir onun adı? Retuz idi, lasin idi, amma dör. Ucu boş giyinirəm. Hə, boş giyindinə. Boş. Əyibdir, yaxşı deyil. Qış uşağı da 42 razmel ay başınıza dönüm, ayaqqabı giyinər. 42. Ölürəm bu başqa üçün. Ona görə kökələm də. Mən arıqlayıram, bu mənə ot kökəldir. Mən arıqlayıram, bu mənə kökəldir. Burada başqa dəyişiklik var nəsə. Ay indi vurmadın mı? Bir 5 dəqiqə keçsin də, bir gözdə də, yatacaq da şidə. Keçsin də, nə deyirəm ki? Ay keçəcək də. Eşidirsən nə deyirəm? Deyirəm ki, bu sevdayı sevdam. Deyiləsi deyil də, baxma bu yaşdadım. Həyat eşqi, sevgi, məhəbbət bu qadında fışqırır. Mən sənə söz deyirəm. Sən can nə eşitdin? Tilə buradan.
Deyirsən aranı açaq. Ayıb demə, o şeylər danışanmaram burada. Danışmalı deyilsən, onda niyə danışırsan? Elə demirəm, deyirəm yəni ki, o qədər ərsiz qalıb ki, uje ər bunun yuxusuna girir. İndi bu istəyirdi yuxusunu öz aləmində mənə danışsın. Dedim, o zaman yine gitsən, mən heç ilə danışma. Aranı niyə aç, ayıb deyilmi? Bu təzdən oturdum, yuxusunu başladı suya danışmağa. Bu suya danışanda o qulaqlar olsun eşitməsin. Nələr danışdı, nələr danışdı. Mən də eşidirəm, eşitməsəm ürəyim partlayardı. Müsibət də, müsibət yaman. Şeydir, bəlkə də ona görə vurub məni ara. Nə əlaqə? Hamısı eyni vaxtda oldu da, ona görə deyirəm. Salmatçılıqdır səndə. Pis deyiləm, nə bilim. Elə bir ki, arı olan qalan ağlığı da vurub, sənni. Bax gör, biraz kişi yatır. Hadi yatacaq da. Bir gözlə də. Özən mən özümdən icad eləməmişəm. Qüdrətgilin kəndində arı doludur axı. Orada arı vurdusa, söhbət ancaq budur. Məsələn, belə həll eləyirlər. Bir terpenyan olsun da. Bu yıl ömrümü taporradın neysən. Xarizmamla narahatam, məhəbbət, xarizmamla... Yox, xarizmanla narahatsansa, ən rahat olduğun o yer orası olsun. Çünki o adda səndə şey yoxdur, deyəm biləsən. Çay qoyma, ciyarım yandı. Elə bir beynimin qapağı atacaq hep saat. Bəli, Söydə xanım. Gəlim? Yaxşı, gəlirik. Yox, özüm gəlim. Yaxşı, gəlim. Sən Allah, gelim görüm nə istəyir bu da. Yuxunun axırı nətər oldu. Kişinin qızına bu yaşda həvəs gəlib. Ad boy verməmsən. Kişinin qızına bu yaşda həvəs gəlib. Hər səhər durub idman eləyəcəm. Sağlam bədəndə sağlam ruh olar. Elə Bakir. Elə. Bir, iki, üç, dörd. Ay, yox, bunu bu yağa atmışam axı. Hələ mən eşitdim ha, bu mənim dalımca nələr danışdı. İndi gör mən eşitməyəndə nələr danışır. Məni yaşayıb quru sərirlər. Deyir yetim, kimə deyir təpiy atarsa, deyir mənə çörək verənə. Mənə çörək verənə. Bəli, Sevdə xanım, bəli. Bağışlayın, qalıb ortalıqda yığışdırasıydım, elə qaldı. Hay can. Saxla o ventilyatoru. Mən sənə nə pislik eləmişəm? Estağfurullah. Yox da nə pislik eləmişəm də? Ay, siz məni işə götürübsünüz. Əlimə çörək veribsiniz. Yemək veribsiniz, geymək veribsiniz. Yox, əgər bu pislik sayılırsa, siz bunu mənə eləyibsiniz. Burnundan gəlsin. Bəs mənim dalımca nə danışırsan? Mən mi? Hələ bilirsən ki, mən telefonda eşitmədim. Sən Bu soğuğun var ha, telefon soğuğanla. Sənmi? Sən bilmirsən nəsən? Sənin bir dənə üzün var, 1000 dənə dilin var. Sənə heç nə sübut eləmək olmaz. Ay, Sevdə xanım. Əyib das, yekə arvatsan ha. Yaxşı görün, mən sizin dalınızca niyə danışırsınız? Bilmirəm. Mən deyirdim ki, bu yaşda mən həvəsə düşmüşəm. İdmana başlayıram. 1, 2, 3, 4. Yəni ki, sağlam bədəndə sağlam ruh olar məsələ.
Siz belə mən otduğum yerdə şər atırsınız ha Sevdə xanım. Yox, əgər siz mənim yerimə adam tapıbsınızsa, mən buradan üzü sulu gedim. Məni ləkələmək lazım deyil. Məhəbbət, sən bir dənə tuğ lənət olmusan, keçmisən mənim boğazıma. Mən ha çapalıyım ha, sən məndən əl çəkən deyilsən. Dedim də, bala, sənə heç nə sübut eləmək olmaz. Sürtdələ, öz işinlə məşğul ol. Mənlə xahiş edirəm, işiniz olmazsa, başımı aşağı salmışam. Gül kimi təmizlik də eləyirəm, yeməyini də pişirib gətirib qabağına qoyuram, paltarını da geydirəm. Hərdən ağzını danışığını bilmirsən, onu da düzəldirəm. Da mən yazıq bundan artıq neyniyim? Heç nə, səni yazıq ilan vursun elə. Yuxuda görmüşdüm də, yuxuda əvvəl hiss eləyirdim ki, nəsə belə bitərdi. Yuxunun axırı nə oldu? Nə təhər oldu? Əvvəlinə qulaq asmısan, axırına qulaq asmamsan. Əgər mən... Az yaxşı. Otur bura. Olar mı ki? Hə, olar ki. Yaxşı. Bax, belə. Maqbet məni yuxuda qaçırdı da. Yaxşı. Dina hara? Hara? Dubaya. Dubaya mı? Aha. İndi bunu mənim yozmağımı düşünürsənsə, bunu belə yoza bilərik də. Baxır, Maqbet səni qaçırdıb, neyniyib? O da sənlik deyil. Qaçdınız, bir dənə nətər xatırlayırsan, qaçdınız neynədiz orada? Heç də qaçdı mən Dubaya. Orada bir iş var idi. Onu mənə gördürəcəkdi. Getdi tamatını sokun dalıcan. Sonra aləm deydi bir-birinə də belə. Qəza və qədər baş verdi mi? Yox. Çata bilmədik ona. Amma başqa şey oldu da. Başa düşürsən, şifahi oldu, şifahi. Tak. Amma belə sən fikirləşən olmadı. Onda belə başa düşdüm ki, qəza və qədər nə qədər? O qədər. O qədər. O qədər olmadı, yox. Dur mənə bir dənə yozan tap ginən. Əsas odur ki, mən gedim bir dənə yuxu yozan kitabı tapım. Amma kitabda da belə şeylər yazılmaz da. Yox. Belə şeylər tapılmaz, yox. Kitabı yazanın ağlına gəlməz sənin. Yuxu yozan tap ginən. Gedim. Az danış ginən, yeri day. Eşidirsən, bir də fərli adam tap ginən. İşiniz, gücünüz cadulardadır. Fala baxdırmaqdadır. Mən bəyəm tanımıram sizi. Məni qınamayın. Bu evdə hərə bir cürə səydələşdim. Anası belə, qızı belə, məhəbbət belə, ömrümdəki belə. Yəni, bizim hərəmizdə elmə məlum olmayan bir xəstəliyimiz var. Nə psixoloqa danışılasıdır, nə mollaya danışılasıdır, nə həkimə danışılasıdır, nə dostu danışılasıdır. O arını görsəm, o iynəsinə elə öpəcəm ki, nə əcəb elədi, nə haqq elədi, o boşda sən lopundan bir də sancdı. Bizim eləmədiyimiz o elədi. Əcəb oldu sənə. Deyirəm, mən gül kimi çıxıb getmişdim də bu evdən. İndi qaz vırıb qazan doldurdu. Moskvadan uşaqlar zəngin edilər ki, Bakir, dur gəl, lapatkanın birini də sən götür, pulları doldur da torbaya. Torba da almışdım ya. Amma ya, sən neynədin? Nə hoqqa çıxartdınsa, mənə gətirdin də təzədən. Güya ki, məni sevirsən. Gələndən sonra Anadolu'nun qızıllarını mənə uğratdırdın. Sonra mən yaddan çıxdım, oğlum, kakoyta bağban. Sevgi, ümid vermək çox pis şeydir. Çox pis şeydir. Yaş gedir, İstəmirsən ki, bu evdən vağzalı səs eşidirsin. Vağzalı vaxtıdır Bakir. Lap tutaq ki, vağzalı oldu. Mənə hara aparacaqsan? Təki vağzalı səsi gəlsin. Evindən didərkin düşmürsən ki, bu evdən çıxıb həyatdakı evə girəsən də.
Ha, eşidirsən məni? Təki sən dikdabanla bir boş qab qır, gül at qoy tutsunlar, sən də bir gəlinlik geyin, qoy sənin başıma konfet atsınlar. Yaxşı Bakir. Bir ağ atlı oğlan gələndə, bir də ağ bentlisi olan oğlan gələndə bu dediklərimin hamısını eləyəcəm. Amma indi mənim üçün subaylıq sultanlıqdır. Əl çək. Bu gədə tutdu məni, bastı baseynyə. Özü də ərəb paltarında. Başa düşdün məni də. Ay. Mənə bax, sən özün yoza biləcəksən, ya başqa adam tapayım. Sevda xanım, qurban olum sənə. Sən də yatdın, yuxu gördün də. İş orasındadır ki, burada çox şey var. Bunun elementləri çoxdur. Detallı, detaylı. Bilmirsən hansından yapışasan, hansını ha tərəfə yozasan. Ona gördürəm də, sən bacaran iş deyil. Sən get o kitabı gətir, gəl tap ki, harası oralara qoyub zat sevgi. Tap onu gətir gəlini, mən onu ilə baxaq. Amma inanmıram ki, orada bu mən görənlər olsun. Hayda, ay Sevda xanım, üzüm ayağının altına alsan bir şey deyim. Bu elə yoxundur ki, sən bunu hər adama danışsan, rüsvay olarsan, haqqında söz çıxar. Beş nə? Bunu hər adam ona görə danışmaq olmur da. Özü mənim bu yaşımda dursun da. Mən razı olmaram, sənin haqqında əcaib şayələr gəzsin. Amma, məhəbbət, bilmədim neçə dağı gördüm o yuxunda. Amma həyat yaşadım. Yaxşısan Allah, Yaxşı Allah qoyurmuşum. Nə bilim valla, görmədiklərimi gördüm. Baxdım belə. Soyuq yatım yuxusunda darı görək. Hə? Heç də, deyirəm ki, gəl bunu belə başlayaq da, belə yozağın. Heç belə sən gördüklərin əslində kitablıq da deyil, ha. Kitabda belə şeylər yoxdur da. Mən də deyirəm də. Mənə bax, kənd kəsəyi doludur falçıqla. Falçıyla, nə bilim, yuxu yozanla, nə bilim, baxtaçanla, nə bilim, uşaq doğuzduranla. Bunlardan biri yoxdur üstün oxa zatda. Bir qulaq as mənə, bax, danışdıqlarının detallarına girirəm. Təzə maşın siqnal deməkdir. Nədir? Siqnal deməkdir. Siqnal. Hə, ay sağ ol. Qaçırmaq təzə xəbər deməkdir. Hə. Aylı gecə, sərin gülə, göy çəmən. Bu da özün bilirsən. Gətir saçıb, bəb. Özün bilirsən də. Səndə əməlli başlı romantika idi. Bu nə deməkdir? Bu nə deməkdir? Romantika. Romantika. Ay sağ ol. Bax, bütün onların hamısını başa düşdüm. Baş-başa, Macbeth, Tubayt, Zat, bunu bildim. Ay, tutar da. Yaxşı. Prosta bir də tutamıram temanı ki, robot orada nə gəzirdi? Robot görən nə deməkdir? Sən o başa düşməzsən, sən çuşqa şeysən. Robot, yəni texnologiyadır. Yox, bir ekologiyadır. Yaxşı, sən Allah qoyturmuşuq. Yox, bir mifologiyadır. Hə, bax, bildiyin konkret nə? İndi var, bu yoxdur. Çin kətdə yoxdur belə adam. Qonşu kətdə var, bəlkə qonşu rayonda var. Kəndimizdə bu cür çıxmaz yuxuları yozub axırına çıxan bir Laləzar nənə var. Hə. Ona çıxaq. Çıx da. Çıxım Laləzar nənə. Çıx da, çıx görə bu nə deməkdir də? Yaxşı. Qaçma, qolma, siqnal, başını zatlar betməkə. Danışmaz Günan da, hər şey başlayıb danışırsa, deyək qoy görə həzm elə. Aylı gecəyə sərin külək göç. Xoşuna gəlim, ha! Dur da yeri sən gələ Laləzara. Yaxşı, dur gedək, kurnuda oturaq, oradan da zəng elə. Ürəyimdə yanır, çay istəyirəm. Da kurna ilə buranın arasında qalmayım, get gəl. Mən də nə ola bitkə çörək verirsən, yollarda mı qalım, ölüm mü? Yaxşı tay. Gedək. Ah, Samayanın canı yanmasın. Qızı köçürtdü. Maşın, nə istəyirsən, ev əşyalar, da heç cəysət almayıbmış. Elə gəlib girib obiyaja. 20 manatlıq bir neçə dənə belə qəşəng bazarlıq eləyib. Şans da gətirib də televizorundan belə, yumşaq dəstindən belə, paltar yuanından belə, adama nə lazımdır, toz soranından belə hamısını o badanca uddu.
Valla bizik. Bəh. Ya adamda bəxt var da, bəxt var. Hadi bir dəqiqə qulaq asla söhbət edirik də, ay sevgili. Amma gör nə deyirəm sənə, bax. Bir də təsəvvür elə. Bax, sən istəmirsən ki, oğlan evindən kimsə sizin evdən simvolik nəsə oğurlasın. Lazım onu mən özüm oğurlayıram, narahat olma. Ha, yaxşı, bax, sən istəmirsən ki, toyda qız evi qutusu ayrı olsun, oğlan evi qutusu ayrı. Oğlan evdə var. Mən bilən oğlan evindən 2 nəfər də o da bizim evdə qalır. Ha, o da düzdür. Yaxşı, bax, bir dənə buna qulaq. Bax, istəmirsən ki, axşam saat 11-də toyun ən duzsuz elində qayıdıb deyəsən ki, ayda, bizə bu toy qutarsa da çıxıb gedərdik xarabamıza. Bakir, dünya dağılsın, mən o sözü sən deyəndə öyrəmdə bilirsən. Aman nə deyim ha? Ha, yaxşı, bir dənə buna qulaq, bu ölümdür. Bax, sən istəmirsən ki, toyda tort kəsəndə, mən Vilka ilə tortu sənə uzadım, sən də dodağımı uzadanda mən riski çəkim, sən də əsərləşib torta təbii qoyasan, istəmirsən. İmkan vermədən bir də idmanımı eləyim. Bakir, fikir verirsən ki, romantikanda düşüydü sən kimi. Sən nə bilirsən romantika nədir? Səni inandırım, mən özüm danışa, mənim tüklərim biz olur, tüklərim. Ay can, Lalazar xana, nə tərsən başına dönərəm. Nə yaxşı yada düşmüşəm az. Deyəsən yenə səysə yuxu görübsən, eləmi? Yoxsa məni niyə axtarasan ki? Az yaxşı da görəndə desin ki, mən daha hoqqa çıxardıram yuxularda. Az özüm üçün zəng eləməmişəm, tək deyiləm. Söydə xanıma görə zəng eləmişəm. Hə, nə olar, lap yaxşı. De görüm nə yuxudur, biraz tez danış. Bir dəqiqə dayan. Söydə xanım, al. Nə deyim? Danış. Nə dadı? Lalazar. Belə qoy ki, Ben dur. Zərxanım xala, salam. Lalazar. Lalesar xala, salam. Lalesar xala. Yanında kimsə var? Qonşudur, nə olub ki o? Heç nə. O qonşunu ata bilərsən, çıxarda bilərsən bayra. Yastayam mən, yasta. Sən sözünü dedən ha. Sən yuxu deyinə, nəyinə lazımdır mən hardayam? Yasa getməyə vaxt tapdı, niyabət oldu, qızı niyabət. Deməli, Lalisə xan, mən bir yuxu görmüşəm. Eşidirsiniz? Mikrofonda olar ha birdən. Mikrofonda deyil, telefon. Sözünü uzatma. Yuxunu deyinən görək nə görürsən. Hə, yaxşı. Qıptarbatlı. Lalizar xanım, deməli, mən bir dənə yuxu görmüşəm də, onu mən gərək sizə danışım ki, siz onu bütün detalları ilə yoza biləsiniz də. Deməli, yuxuda görürəm ki də, mənim ərim məni götürür, qaçır Dubaya. Ha, nə sındırırsan qapını, gəldik də. Gərək qolumuzun güzün göstərək. Salam aleyküm. Salam aleyküm. Bir gəl içəri görüm kimsən ha? Kim lazımdır qaqa? Sevdə xan burada yaşayır. Ha, tutaq ki burada yaşayır. Kimdir soruşan? Sən özün kimsən, deyə bilərsən? Ha, sən eləməsən, işə düşmədi. Mənə sizi bilə salacaq, ebi. Ha, sən neyinirsən mən kimə? Deyirəm, kimiydi soruşam, nə deyim, kim deyim gəlib? Başını divara vurub gəlib, mənlə nə söhbət eləyir, nə başını sıxır, bu nə qarşılamadır. Alo, ki, ha. Pərəstiş elədiyi aparıcı gəlib. Lalizə xala, bundan sonra olub olmayan da danışır. Az orası maniyə maraqlı olsun. Mənim nəyimə lazımdır? 10 dəfə dedim ki, hər yerini danışma. Elə həvəslə də danışırsan ki, adam özü umsunur. Sən bilərsən, ərin bilər. Əgər ərindüsə. Əlbəttə ərimdə. Bu nə danışıqdır mənimlə danışırsan? Ərim də özdə necə lazımdır. Sən mənə konkret deyinən ki, bu yuxu nə deməkdir? Ağız,
Konkret olaraq odur ki, ya rüsvayçılıq olacaq, ya da xeyir iş. Ya gözü kölgəli olacaqsınız, ya da ki alnınız açıq. Ya hamı sizi hoydu-hoyduya alacaq, ya da ki toyda yallı oynayacaqsınız. Bu gizdir. İki dənə söz var, ikisi də öz deyir. Sənə bir şey deyim, otduğum yerdə mənim də adıma söz çıxacaq. Deyəcək bu kimin yanında işləyir belə. Əslində yeri gedirək dolağa Zaynət apa. Sənin nəsibin minnət olsun mənə. Laləzər xala, indi axı mən bilmədim axı bu nətər indi, necədir, nətər olur. Sən mənə biraz belə sakit danış, mənə açıq danış ginən. 5 dənə variant versən, Lalazar xala bu. Valla da. Deyirsən ya belədir, ya belə, ya belədir, ya belə. Ya yassı, ya uzatdı. Valla biz elə qızlardan deyilik, hər şeyə başa düşən olaq. Bizdə o biclik yoxdur. Aha. Deyirəm yasdayamdan ha, qoy üz gözümü cırım ağlayım, axşam danışarıq. Ən yaraşıqlı qonşum. İstəyirsən get, özümü cır. Cəhənnəmə ki, üzümü cırım. Niyabət oğlunun qızı Niyabət. Bu kimi daha yığdın, verdin mənə. De belə oldu, ya da belə oldu. Ya belə oldu, ya da belə oldu. Ya belə oldu, ya da... Sevgi! Anova dinən pərəstiş elədiyi aparıcı gəlib. Mama! Sənin pərəstiş elədiyin aparıcı gəlib, gəlsin. Bırak gəlsin. Bakir! Deyir gəlsin. Gəlsin. Hə, gəl. Qızıdır. Nədir? Gəlin. Sağ olun. Yaxşı, özünə gəl. Ay, xoş gəlmisən. Ay, xoş gəlmisən mənim balam. Necəsən? Nə var, nə yox? Xoş gəldik, xoş gəldik. Əyləşkinə, xoş gəlmisən. Əyləş. Orada, arda, yəni. Yaxşı, keçin. Çox sağ olun, təşəkkür edirəm. Keç dayı, sən keç bu tərəfə. Nə var, nə yox? Xoş Çox sağ olun. gəlmisən. Həmsə sən gələsən. Var olun. Mən səni çox istəyirəm ha. Mən Doğrudan sənin çox sağ olun, xətrini çox çox sağ olun. istəyirəm. Tamaşaçıların belə fikirləri təbii ki bizi daha da həvəsləndirir. Çox Təşəkkür sağ ol, edirəm. sağ ol, sağ ol. Sevdə xanımı, sizi üçün ürəyin gedir. Nə Yaxşı yaxşı, oldu, nə yaxşı, nə gəldiniz. yaxşı. Ay Allah saxlamış. Mən də sizə narahatçılıq eləməyim. Sizi təhbətək burada buraxıram. Mən gedirəm. Dəllərin ataftasına lənət. Fikir verməyin, fikir verməyin. Bax elə bilginən ki öz öyündür ya. Bax mən sağ olun, sənin xətrimi təşəkkür çox istəyirəm. O çıxart Kutkovu. İsti olar, Narahat çıxlarsan. olmayın. Vallahi. Yaxşıdır, vallahi belə yaxşıdır. Narahat olmayın. Çox sağ olun. Ay Allah saxlamır. Sən nə işin var o işdə? Gedirsən orada xəbərləri oxuyursan, əl qatırsan özünə, həkk gəlirsən özünə. Neyvə lazımdır? Gəl mənim yanıma. Sən necə lazımdır belə əməlli başlı sponsorluq eləyim də. Vallahi. Bütün aləm, bütün məhəllə, bütün şəhər tanıyır ki, Qara Sevdadır. Xeyriyyəçi Qara Sevda. Bəli, eşitməmiş olmazsa. Əlbəttə eşitmişəm, əlbəttə. Bax o mənəm. Əslində elə eşitdim, biraz da həvəsləndim. Bəli. Əvvəla məktub yazmısınız bizim müdirə. Nə olacaq? Yəni bir aparıcı üçün bir tamaşaçı sevgisi çox vacib Yox, məsələdir. borcumuzdur əlbəttə. Çox Hələ, sevindim, hələ. çox qürur hissi keçirtdim. Bütün məhəllə yazıb ha, hamısı qol çəkib orada. Doğrudan, Ha, amma ha, ha. yəni təşəbbüskar siz olduğunuza görə bu mənə çox sevindirdi. Bəli. Həm də sonra telefonda müdirlə danışanda demisiniz ki, onu çox da orada belə sıxıb eləməyin. Bəli. Lazımdırsa mən ona iş də verərəm. Bəli, bəli, Açıq elə ən çox ona görə gəldim. Yəni bilmək istəyirdim, əgər sir deyilsə, o nə iş də eləməyə təşrif edəcəyiniz iş. Allah saxlamış. Həyəti gördün. Gördüm. Maşallah. Bacanı sağlığınıza gördün qismət. maşallah. Maşallah. Həyət bacıya baxmaq sənlik. Ağaclara baxmaq sənlik. Minələrə baxarsan, misal üçün, ondan sonra ehtiyatlı olarsa içəri girər, çıxan, canım sənə desin, mənə baxarsa... Bir dəqiqə, üzr istəyirəm. Sevda xanım, üzr istəyirəm. Mane olduğuma görə üzr istəyirəm. Yox, narahat olmuyor. Yəni Başına xərəbdir. işçidir. Hə? İşçidir. Hə, bir dənə bəla götürmüşəm. Sən gəlsən, mən bunu rədd eləyərəm. Hə, cəmaatın çörəyinə bais olmaq istəmirəm. Yox, Bu bağatdır, o baxmaq mənlik deyil. Həyat bacar falan. Çünki mən belə işlərdə heç vaxt işləməmişəm. Amma o orası cümlənin axırında dediniz, o mənə baxarsan. Hə. Bax o mənə baxarsan, yəni necə baxaram, hara baxaram? Yəni biraz konkretləşdirək də məsələn Bax, zəhmət misal olmasa. üçün, deyirəm ki, get düş, səfərimiz var. Misal, harası Gedirsiniz də. Bəli, işlərlə Utanıram, kürəyinizdən vuram. İndi görmüşəm sizi. Adam Yox, vurma girəm, biraz
Sən deyən belə sağlam deyiləm. Yox, yaxşıyam amma belə həyatdan olur da. Məni yıxan cadudur. Danışacağım, gəl gir evə, danışacağım. Siz çox maraqlı qadınsınız. Çox sağ olun. Sən də çox maraqlısan, maşallah. Şeydə, nə deyəcək? Gedirik bir yerə, şoferimsən. Ondan canım sənə düşsün, maşından düşürəm, saxladın, parkovka elədin, gəldin, tutdun əlindən, düşürtdün, qaldırdın pilləkənləri, hara filan beşməkən. Ondan sonra saata baxırsan, misal üçün da. Saatda mənim filan dərmanı içən vaxtımdır. Əlimdə balaca bir dənə petnuz, petnuzun içinə qoydum. Padnos. Padnos. Biz petnuz deyirik. Pednus, aha. Petnusən. Pednusun içində? Petnusun içində deməli bir dənə belə qırçın belə salfetkanın içində stəkan, içində su gətirib gəlsin dərmanla. Məsələn, xanım vaxtıdır bu dərmanı içməlidir. Saat 7-yə işləmiş mənim nariyən vaxtımdır. 2-nin yarısında öskürə almanyan vaxtımdır. Bax belə, yəni bax belə mənə qulluq edirsiniz də. Başa düşürsünüz məni ya yox, bax belə. Bax siz danışdınız amma elə bir ki bu iş çox oldu. Mən yəni konkretləşdirək də, bax, siz məni nə gözündən görürsünüz? Mən səni görürəm, məsəl üçün, hələliyə prodüser gözü ilə, sonra menecer gözü ilə. Amma stopa qədər də, başa düşürsən. Yavaş-yavaş qalxmaq. Mən sənə Lordunda başa saldım. Orada özü cırıb dağıdıb o xəbərləri oxumursan. Bəli, mənim işim onu belə elə gəldinəm burada, otur mənim başımın üstündə, mən də baseyndə, başa düşdün, oxu mənim üçün xəbərləri də. Yəni tək sizə. Tək mənə də, hə. Niyə sən başlayıb belə milləti yığırsan? Tək mənim üçün oxu yenə onu. Mən sənin yanında çimbərəm, ha. Biraz xəbərləri oxuyub eləyəndə əsəbləşirəm, ha. O sizə belə pis təsir eləməz. Əsəbləşdin, atdan baseyniyə. O qədər yəni rahat olum da, yəni. Əlbəttə, nə danışsan sən? Bura sənin öz evindir. Maqbetdə, biraz Maqbetdə qısqandırarıq. Maqbet kimdir? Mənim həyat yoldaşımdır. Yaxşı oğlandır, çox yaxşı oğlandır. Yəni o da sizlə burada yaşayır? Bəli. O sizlə burada yaşayır? Yox, hələ ki o burada yaşamır, amma inşallah o günləri elə National klubda görüşümüz oldu. Dedi ki, bəs çox güman ki mən qayıdacağam sənə. Belə dedi. Hə, mən başa düşdüm. Mən başa düşdüm. Zəhləm gedir bundan. Gələ. Cavab verginə gör kimdir. Yəni iş başladı da artıq. Hə, başladı. Buyur. Bəli. Yox, Sevdə xanım deyil, prodüserudur. Aha, buyurun, nə deyim ona? Qəşəng səslərli prodüser. Aha, nə deyim ona? Aha. Elə indi bu dəqiqə. Yəni bu dəqiq xəbərdir də. Hə, rahat deyə bilərəm də bu xəbəri. Yaxşı, təşəkkür edirəm. Aha, oldu. Nə xəbəri? Sevdə xanım qızınız idi. Bəli. Mən sizə gözləmədiyiniz bir xəbəri deməkdə özümə borc bilirəm. Atdı özünə qız qalasının, hə? 5 dəqiqə bundan öncə sizin qızınız Bakir adlı şəxsə qoşulub qaçıb. Mən bunu görmüşdüm. Sən bilirdin bunu. Apardı ölmüş qardaşım. Apardı ölmüş. Mənim nə işim var burada? Mən kimisə qızın, onun anasına xəbəri mən verməliyəm. Niyə mən gələndə bu qız qaçır? Bu nə aləmdir? Mən bütün şeylər məni dartır, qardaş. Mən bir dənə məktuba, dünyanın harasından, mən nə işim var burada? Burada hər cürə mənim başıma iş gələ bilər. Günah məndə daxil. Oturmuşdum, xəbərləri aparırdım da. Şadlığıma şütiyelirdim, əsəbləşirdim. Bax, görürsən, bütün mənfi şeyləri mən özüm çəkirəm, qardaş. Bax, mən nə işim var burada? Bax, qırplar dava elədilər. İndi mən şahid olmalıyam, niyə qaçdı? Niyə telefonu mən cavab verməliyəm? Bu xəbər anasına niyə mən deməliyəm? Mən sən söz deyim, günah mənim özümdədir. Heç gündə mən günah görürəm. Hadi sen de bas bayrağı! Bas bayrağı! Gözyaşını sil qanoyalım. Eşkin məhəbbəti düşüb canıma, ana gözyaşını sil qanoyalım. Yaşımı 20'ni yadlayıb keçib. Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macərası serialı bitdi.